يا مجيب الدعوات يا رافع الدرجات يا ولي الحسنات يا قابل التوبات يا مجيب الدعوات يا رافع الدرجات يا ولي الحسنات Bismillahir-rahmanir-rahim. Bismillahirrahmanirrahim. Alhamdulillahir-rabbil-alamin. Wa sallallahu ala sayyidina Muhammadin wa ahli beytihi't-tayyibin at-tahirin. Allahumma salli ala Muhammad wa ala Muhammad wa ajiz farajhum. Salam əziz və dəyərli tamaşaçılar, bir daha sizləri bu mübarək ayda xoş gördük. Bildiyiniz kimi Peyğəmbər sallallahu alayhi və sellem Şəbaniyə xütbəsindən danışırdıq ki, Peyğəmbərimiz buyurdu ki, bu ayda Allah təala sizə ikramlar edir və səfərə açıp ziyafət açıp və bütün rəhmətini, bərəkətini sizlərə nazil edib ki, bu ayda aldığınız nəfəslər təsbihtir, etdiyiniz ibadətlər qəbul olunur və yatdığınız yuxu ibadət hesab olunur və bunun kimi çoxlu fəzilətlər sayıdır. Əlbəttə biz bunu dedik ki, bunların hamısının şərti vardı. Yəni bu rəhmətdən, bu bərəkətdən, bu qədər Allahın bizim üçün ayırdığı fəzilətlərdən istifadə etməyin bir neçə şərti vardır. Onlardan biri də insanın günahlardan uzaq durmağıdır. Ki bu haqqda danışdıq və dedik. Xüsusən də o günahlar içə insanların, başqa insanların haqqına aid olan günahlardır. Onları onlardan uzaq durmaq bu ayin rəhmətindən, fəzilətindən faydalanmağın ilk şərtidir ki e, həzrət tə'liq buyururdu: "Kamm min sa'imin leysalahum min siyamihi illa al-jow wa-dama." Nə qədər oruçdan var ki, onun onların tutduğu orucdan onlara acılıqdan və susuzluqdan başqa bir şey qalmıyıbdı. Yəni sadəcə oruç tutublar, az qalıblar, susuz qalıblar. Başqa heç bir fayda aparabilməyiblər. Yəni bu şəkildə bəlkə az qalaraq insanın sağlamlığına faydalı olan bir şeylər əldə edib, amma mənəvi olaraq, bir ibadat olaraq bir fayda aparabilməyiblər. Onun üçün insan diqqətli olmalı. Dedi ki, bu ayda bizdən tələb olunan sadəcə bəzi şeyləri etməmək idi. Yəni bir şeyləri tərk eləmək idi. Yəni istəyirsən ged yat. O yatmaqçı insanın ixtiyarında deyil. İnsan istərsə, istəməzs bir gün, iki gün axır istərsə, istəməzs yatacaq. Allah Taala ona onu ibadat hesab edir. O nəfəs almaq ki, bizim ixtiyarımızda deyil, bildiyiniz kimi insan nəfəsini tuta bilməz 1 dəqiqə, 2 dəqiqə, 3 dəqiqə yana yəni dünyada rekord qılanlar bilmirəm neçə dəqiqəyə qədər nəfəslərini saxlaya bilirlər. Amma artıq bir müddətdən sonra insan nəfəsini saxlaya bilmir. Allah təala o nəfəsə belə insanın ixtiyarında olmayan aldığı nəfəslərə belə təsbih, zikr səvabı verir. Onunson bizdən tələb olunan ibadat onsuz da istər istəməz biz oruç tutaraq ibadat edən hesab olunuruq. Bizdən tələb olunan tərk etməkdir. Bəzi şeyləri tərk etməkdir. Xüsusən insanların haqqına keçməmək, onların haqqına diqqətli olmalıldı, duyarlı olmalıldı. Bir gün bir xanım hər kəs tərif edirdi deyirdi, yapğanlar bu xanım hər zaman oruç tutur, müstəhəb oruclar tutur və gecə namazları qılar. Peyğəmbərə yaxınlaşdıqda Peyğəmbərin yanına gəldi də Peyğəmbər deyir ki, ona ged orucunu aç. O xanım təəccüb edir, deyir ki, ya Peyğəmbər niyə, niyə oruzum alsın? Mən müstəhəb oruc tutmuşam. Peyğəmbər deyir ki, sən evdən çıxarkən xidmətçini incittin. Ona acı söz söylədin. Onun son bu orucun faydası yoxdur. Yəni belədir, insanlar elə bilər ki, oruç tutmaq sadəcə ac qalaraq bu səvabadan ayr ola bilərlər, amma ki, belə deyil, insandan tələb olunan başqalarının haqqına keçməmək, insanlara zülm etməmək idi. Bir yaşda bir kişi İmam Baqirə əleyhissəlamın yanına gəlir və belə deyir ki: "Ey İmam, inliyəm əzəl va diyan munzu zamanın Həccaz ilə yomun haza." İmam, mən Həccazın zamanından, Həccaz bir zalim xəlifə idi, zalim hakim idi. Onun zamanından bu günümüzə qədər mən onun yanında işləyirdim, onun sarayında, onun hakimiyyətində mən də bir vəzifədə idim. Mənim üçün hər limintovba, mənim üçün tövbə yolu var. İmam sakit qaldı, bir şey demədi. O şəxs dedi, bəlkə imam eşitmədi, təzədən Te təşərr imama ə, bu sualı təşərrladı. İmam belə dedi: "La hatta tu'addi tua ila kulli zı hakkin haqqo. Yox, nə qədər ki haqq sahiblərinə haqqlarını geri qaytarmayıbsan, sənin üçün tövbə yoxdur." Tövbə qapısı hər kəsin üzünə açıqdır. Amma insan başqasının haqqını aradan aparırsa, başqasının haqqını ayağalta qoyursa, nə qədər ki o haqq sahibindən gedib üzr istəmiyənsə, o haqqı o tövbəni bağışlanmağı əldə edə bilməzsən. Allahın rəhmətini əldə edə bilməzsən. Allahın rəhməti bu şəkildə əldə olunur ki, insan başqalarından bağışlanmaq istəyə və onlara etdiyi o səhvin qarşılığını üzr istəyərək ana bilə. Əgər bu şəkildə onların qarşısında özünü bağışlatdırarsa, Allah da təbii ki onun günahlarını bağışlayacaq. Hətta Quranda peyğəmbərlərin gəlişindən birini bu şəkildə bəyan edirlər ki, səbir edən peyğəmbərlər bir neçə hədəf üzərinə gəliblər. Bu hədəflərdən biri də Yer üzündə ədaləti bərpa etmək elə və insanların bir-birinin haqqını tapdamamalıqdır. Peyğəmbərlər gəlib ki, insanlara zülm olunmasın, haqqı bərpa etsinlər. Quranda buyurur: "Ləqəd ərsəlnə rusulənə bil bəyinad vəənzəlnə məhmulü kitabə vəl və mizanə yəgumən-nəsə bil qist." Dəhərçi biz peyğəmbərləri göndərdik və onlarla bərabər kitab göndərdik ki, insanları ədalət üzərində ayaqda tutsunlar. Ədalətlə insanların arasında hökm etsinlər və ədaləti qursunlar. Onlar bir-birinin haqqını ayaq altında qoymasınlar, haqqına keçməsinlər. Bu səbəbə, bu hədəflərdən birinə görə biz peyğəmbərləri göndərdik. İmam Sadqa aləysselam Abdullah ibn Zündə bildiyim qədər Ə bir dostluq var idi. Çoxlu tövsiyələr edir ona. O tövsiyələrdən biri budur ki, deyir ki, "Yəbnezunub, kulluzunub mağfuratun siva ehli davveteka." Bütün günahları Allah bağışlayır. Sənin din qardaşlarının günahlarından başqa, yəni onların haqqına keçibsən, onların haqqını zayitibsən onlardan başqa bütün günahlara Allah bağışlayır. Amma sən əgər onların haqqını tapdıyıbsansa, yolu budur şey. Gedib onlardan halalda qalasan. Əgər belə etməsən, Allah Tala səni bağışlamaz. Çünki Hzrət Əli də buyurur ki, "Cəhadəllahu huquqa ibadihin müqaddimatan li huquqi." Allah Tala qullarının haqqını öz haqqına gəlişsin bir müqəddimə qoyubdur. Yəni sən istəyirsən Allahın haqqını əda edəsən, Allahın haqqını yerinə gətirəsən, İlk olaraq qulların haqqından başlamalısan ki, birinci onların haqqını yerinə yetirməlisən, onların haqqını qorumalısan. Əgər onlara bir haqsızlıq edibsənsə, üzr istəməlisən. Ondan sonra bu şəkildə Allahın haqqını icra edə bilərsən. Sonra deyir ki, "Fəmen qama bi huquq ibadillah". Hər kəs Allahın qullarının haqqını əyaqda tutmağa çalışarsa, onların haqqına riayət eləyərsə, ka'na zalika mu'addiyan ilal qiyam bi huquqillah. Bu səbəb ondadır ki, insan Allahın haqqını da bərpa etsin, Allahın haqqını da əyaqda tutsun. Yəni bunun yolu budur ki, başlanğıc qulların haqqıdır. İnsan görə qul haqqını bərpa etsin, əyaqda tutsun. Kasəvür edən İmam Sənə Reisdan Aşura gecə, gecəsi ki deyir Əbasını başına çəkərkə ki, kimsə görərək onu utanmasın, üzünü görüb utanmasın və rahat şəkildə getmək istəyənlər getsincə İmam Sən təklif edir ki kim istəyirsə getsin. Orda bu sözü deyir. Deyir hər kəmin boynunda qul haqqı varsa, kiminsə başqasına borcu vardsa, onlar burada durmasın, getsinlər. Əgər ki məsəl zünn edibsənsə Burda qalmayın. Bu şəkildə şəhidlik məqamına nail ola bilməzsiniz. O şəhidlik üçün təyin olunmuş səvabı əldə edə bilməzsiniz. İmamın dostlarından biri qayıdıb deyir ki, "Ey İmam, mənim birisinə borcum var, amma ki mən həyat yoldaşıma, xanımma tapşırmışam, o borcu ödəyəcək." İmam qayıdır ona deyir ki, "Sən arxayınsan, dəqiq bilirsən ki, sənin xanımın o borcu ödəyəcək." ə deyir ki, bəli, ondan sonra iman bir şey demir. Amma o desəydi çə bilmirəm. Yəni demişəm, ödəyə də bilər, ödəməyə də bilər. İmam ona təşrif edərdi ki, sən ged borcunu ödə. Bu şəkildə əgər e zamanın olarsa, yetişərsənsə gəlib şəhadət məqamından ayr ola bilərsən. Yəni şəhid olmağın şərti bu şəkildədir. İmam yenə də öz hədisində İmam Hüseynə salam buyurur ki, avvado qatraten qatratin min dami'shahid kaffaratan li'zunubihi shahidin birinci damcı qanı ki yerə tökülür o şəhidin bütün günahlarına kefarədir sonra deyir ki illə deyn fa inna kaffaratahu qada'un buyurur ki bu orcdan başqa İnsan əgər başqasına borcu olarsa, o şəhid olsa da, bütün qanı yerə tökülsə də, onun qanı o borcunun kəffarəsi olmaz, onun borcunun kəffarəsi o borcu əda etməkdir. Ya özü ya öləndən sonra əgər birisi onun tərəfindən uşaqları, yoldaşı borcunu ödəyərsə, onda o şəhidlik məqamına çata bilər. Yoxsa sən nə qədər şəhidlik yolunda bütün bədənünün qanı getsin, yenə də bu sənin borc və ya hətta başqasına haqsızlıq eləmənin kəffarəsi ola bilməz. Bəziləri deyir ki, mən həccə getdim, bütün keçmişim silindi və bütün günahlarım bağışlandı. Bu qeydi vurmaq lazımdır. Onlara bunu demək lazımdır, düzdür? İnsan belə böyük ibadətlər edərək Allah Taala ona öz xüsusi rəhmətini göndərir, öz haqqını bağışlayır, amma qul haqqını bağışlamır. Qul haqqı üçün gərək insan özü e, getsin, ondan üzr istəsin və arada olan o problem, əgər borcu varsa borcunu versin, verəcəyi varsa versin və bu şəkildə halallıq alsın. Təsəvvür edin, İmam Seyyid Salam Kərbəlaya gəlir, şəhid bilir 100% sabah şəhid olacaq. Şəhid olmamış Oş Kərbəlada dəfn olunduğu zirehin o, o qəbrlərin bütün yerini öz pulu ilə alır, şəxsi pulu ilə alır və orada yaşayanlara o yeri hədiyyə edir və bu şərti də qoyur ki, deyir ki, bunu sizə verirəm. Sizdən istəyim budur ki, bizi ziyarətə gələndə varara yol göstərəsiz və onları istiqbal edəsiz, qarşılayasız ki, Allah təala bütün tamaşaçılara İmam Hüseynin ziyarətini inşallah nəsib etsin. Baş imam çəhid olmaq istəyir. O cəsədinin vücudunun dəfn olunduğu yeri ilk olaraq öz pulu ilə alır, ondan sonra şəhid olma yoluna düşür. Yəni ilk olaraq haqqındadır. İnsan hər bir savabı əldə etmək istəyirsə, Ramazan ayının savabından faydalanmaq istəyirsə birinci yolu Budur ki, insan başqalarının haqqına diqqət edəsin. Əgər başqalarının haqqını haqqını ayaq altında qoyubsa, başqalarının haqqına keçibsə, o ondan üzr istəsin, o insanlardan üzr istəsin, halallıq alsın, ondan sonra bu ayın xeyrindən, bərəkətindən, fəzilətindən və bütün faydalarından faydalanıbələr. Allah təala bizləri bağışlanmış qullardan hesab etsin. Allah təala cərim başqalarının haqqına keçmiş isə, Allah təala onların da qəlbinə rəhəm salsın, mərhəmət salsın. Onlar da öz haqqlarını bizlərə, hamımıza bağışlasın inşallah. Biz ayrılan zamanın sonuna yetişdik inşallah. Növbətə gündə görüşmək ümidi ilə Allahə emanet olun. Və assalamu aleykum və rahmetullah və bərəkətu. Ya mücibəddə'vat, ya rəmfə'əddə